Salam değerli izleyiciler, İnce size uğur kursları tarafından geçirilmiş 9 sinirler için bırakılış sınavı 1'in riyaziyyat sorularını izahatını vereceğim. Başlayalım ilk sorumuzdan. AB məsəfəsini tapın soruşur. Bu neye bakırıq? AB məsəfəsi 40%'dir. Deməli, yerdə qalır 60%. Deməli, BC məsəfəsi de 60%'dir. 60% 90'dır. Məsəfənin 60% 90'dır. Bizden həmin məsəfənin 40%'ini soruşur. 40%'i de olsun x. Çarpaz vursam, x vur 60, bərabərdir 40 vurulsun 90. 90 ile 60 ixtisar edirəm 20'ye. Burada 3, özür istedim, 90 60 yox, 40 ile 60'ı. Burada isə 2. 3x bərabərdir 2 ve 90, 180. X bərabərdir 180, 3'e versem 60. Deməli cevabımız C variantı. 32-ci sual. Euler-Venn diagramında A çıx B çoxluğunda mənfiələrin sayını tapın. A çıx B. A çıx B nə deməkdir? Yalnız A'ya daxil olan elementler deməkdir. Yalnız A'ya daxil olan elementler bu hissədədir. Yalnız A'ya daxil olan elementler bunlardır. Həmin elementler mənfi 1, 2, 3, mənfi 2, mənfi 4. Burada deyir ki, A çıx B. Çoxunda mənfilərin sayı. Mənfilərin sayı 1, 2, 3 dənədir. Yəni cavabımız D variantı. 33-cü sual. Kəsirləri müqayisə edin. A-nı verib 12-də 5, B-ni verib 4-də 3, C-ni də verib 3-də 2. Məxrəzlər müxtəlif olduğu üçün məxrəzləri eyniləşdirməliyəm. 12, 4, 3, əkəbi 12-dir. Onda bunun tamamlayıcı vurğu 3 olacaq. Bu kəsin tamamlayıcı vurğu 4 olacaq. Onda sürət məxrəci 3'e vursam burada alınır 12'de 9. Burada sürət məxrəci tamamlayıcı vurğu 4'e vursam 12'de 8. Məxrəzlər eyniləşdi, hamısında eynidir. Məxrəzləri eyni olan kəsilərdən sürəti böyük olan daha böyükdür. Deməli burada ən böyük olacaq B, sonra C, ən kiçiyi olacaq A. A, C, B. Yəni cavab A variantı. Növbəti sualımız. Şəkilə əsasən alfa plus beta cəmini tapın. Bu 1, bu da 2. Birinci üçbucaqdan yazıram. A alfa üstəyir 35, üstəyir 75. Bərabərdir. Üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə. Bunun alınır ki, alfa plus 35 ile 75'in cəmi 110 dərəcə, bərabərdir 180 dərəcəyə. Buradan alınır ki, alfa bərabərdir 70 dərəcəyə. İkinci üçbucaqdan isə yazıram. Beta ilə 51'in cəmi onlara qonşu olmayan xarici bucağı 75'i verir. 75 dərəcə bərabərdir. Buradan alınır ki, beta bərabərdir 75 dərəcə çıx 51 dərəcənin fərqi. Beta bərabərdir, buradan alınır 24 dərəcə. Bizə də alfa ilə beta'nın cəmi soruşur. Alfa 70 dərəcə, üstəlik beta da 24 dərəcə. Cavab olur 94 dərəcə. Yəni cavabımız Y variantı. Növbəti sual, 35-ci sual. 425 ədədini qrum rəqəmlər yazılışa çəkdirən hansıdır? Deməli, 500-dən 100 çıxmalıyıq. Üzərindən 25 gəlməli. 500 D-dir, D. 100 çıxanda 100 qabada yazılır, D, C. 25, 2 ilə x-dir. 5 ilə 1 ilə qədər. Yəni bu şəkildə olacaq. Yəni cavab D variantı. 36-cı sual. Şəkildə D1, D2-yə paraleldir. Alfa çıx beta 40 dərəcə olursa alfa bucağının neçə dərəcədir? Alfa ilə beta-nın cəmi 90-ı verir. Buradakı 90 bu dərəcəni verir. Alfa plus beta bərabər 90 dərəcə. Alfa çıx beta-nı da verib 40 dərəcə. Tərəf-tərəfi toplasam beta'lar 0'a gelir. Alınır 2 alfa bərabərdir 130 dərəcə. Hər tərəfdə 2'ye bölsəm alfa alınır o 65 dərəcə. Yəni cavabımız A variantı. 37-ci sual. 5A kvadrat üstəyəli 1 üstü 5. 1 üstü 5. Cüt ədəddir. Cüt ədəd. Bir hansı tək ədəddir? Ümumiyyətlə bu tipdə sualardır. Qüvvətləri silmək lazımdır, ehtiyac yoxdur. Deməli, 5A plus 1 olmalıdır cüt. Cüt. Bir tək olduğu üçün təkin üzərində tək gələn cüt olur. Deməli, 5A olmalıdır tək.
5 anında tək olması üçün A'nın özü olmalıdır, tək. A'nın özü tək olmalıdır. Onda A'ya bir qiymət versən, tək qiymət. A'ya 1 versəm, 1 versəm. A variantında 1 qoyanda yerinə 1 plus 2, 3. A'nı tək soruşur, A variantında cavab çıxdı. Növbəti sualımız, şəkildə B'yə, DC'ye paralel, CBD 42 dərəcə, CBD bərabər CB'yə üstəyir 24 dərəcə, olarsa ABC bucağının dərəcə üstünü tapın soruşur bizdən. Deməli, bizə verib CBD, CBD, bizə bu bucağı verib, CBD, buranı verib, üzürsün, CDB'ni verib, CDB'ni, CDB, yəni bizə bu bucağı verib 42 dərəcə. Bura 42 dərəcədirsə, burada 42 dərəcə olacaq. Bura oldu 42 dərəcə. Sonra deyir ki, CBD bucağı, CBD bucağı, yəni bu bucaq, bu bucaq, CB'yə, bu bucaqdan 24 dərəcə böyükdür. Yəni bura X desəm, onda bu bucaq da olacaq X plus 24 dərəcə. 24 dərəcə. Bu bucaq açıq bucaqdır. Ona görə də yazıram 42 dərəcə, üstəyə 50 X, üstəyə 50 X, üstəyə 24 dərəcə. Bərabərdir. Açıq bucaq 180 dərəcə. 2x üstəyə 66 dərəcə, bərabərdir 180 dərəcə. 2x bərabərdir 114 dərəcə. Onda hər tərəfi 2-yə bölsəm, x bərabərdir 57 dərəcə. X 57 dərəcə. Bizdən də soruşur, ABC bucağı, yəni bizdən bu bucağı soruşur. Bu bucaq da x-dən 42-nin cəminə bərabərdir. X 57 olduğu üçün 57 dərəcə, üstəyə 42 dərəcə, bu da bərabərdir 99 dərəcə. Yəni cavabımız D variantı. Əkob 40-50, üstəyə ləvub 40-50 cəmini hesablayın. Deməli, mən burada hər ikisinə ortaq olan 10-da onu çıxardıram. 10, əkob, 4, 5, üstəyə 10, əbob, 4, 5. 4, 5. Ayrı-ayrı, vurğulu ayrıb da, o bir şey sonunda yazmaq olar. Sadəcə, vaxt çox getməsin deyə mən belə izah edirəm. 4-dən 5 qarşılığı sadə olduğu üçün əkob hasilləridir. 4 vuru 5. Əbob isə 1-ə bərabərdir. Onda burada alınır ki, 10 vurulsun 4 və 5, 20. Üstəyəl 10 vurulsun 1-ə. 200, üstəyəl 10. Bu da bərabərdir 210-a. Yəni cavabımız Y variantı. 40 ədədiniz, 40%-nin 8-də 5 hissəsini tapın. 40% nə deməkdir? 40% 100%-də 40 deməkdir. Bu da bərabərdir 5-də 2-yə. Deməli, 40-ın 5-də 2 hissəsinin 8-də 5 hissəsini soruşur bizdən. Bu da bərabərdir. Burada 5-lər ixtisar olunur. 1, 1. Sonra 2 ilə 8 ixtisar olunur. 1, 4. 4 ilə də 40 ixtisar olunur. Burada 1, burada 10. Sürətdə 10 vur 1 vur 1, 10 eləyir. Mərkəzdə birinə birin hasılı 1. Cavab olacaq 10, yəni C variantı. Növbəti sual, x-in hansı qiymətində? X bölü 7 düzgün. Düzgün kəsirirsə, deməli, x 7-dən kiçik olmalı. X bölü 4 düzgün olmayan kəsirdir. Deməli, x bölü 4 düzgün olmayan kəsirsə, deməli, sürət mərkəzdən böyük bərabər olması lazım. Deməli, 7-dən kiçik, 4-dən böyük bərabər. 4, 5, 6-dır. Yəni cavabımız B variantı. Növbəti sual, 42-ci sual. Ata 200 manat pulu, yaşları 4, 6 və 10 olan övladları arasında yaşlarına uyğun, mütənasib şəkildə bölmək istəyir. Kiçik övlada nə qədər pul düşər? Deməli, yaşları 4, 6, 10 olduğu üçün, yəni birinə 4x düşür, birinə 6x düşür, o birisində 10x. Cəmləri eləyir 20x, bərabərdir. Atanın 200 manat pulu var, bərabərdir 200-ə. 20-yə bölsəm, x bərabərdir 10. Kiçik övlada nə qədər pul düşər? Kiçik övrədə 4x qədər pul düşür. 4x. 4 vurulsun. X-imiz də 10-dur. Cavab çıxır 40. Yəni 40 azəyən pul düşür. 43. Birinci boru boş hovuzu təklikdə 36 dəqiqəyə. İkinci boru 72 dəqiqə doldurur. Üçüncü boru isə dolu hovuzu 144 dəqiqəyə boşaldır. 144 dəqiqəyə boşaldır. Deyir, bu 3 boru eyni zamanda açıldıqda hovuzun altında 5 hissəsinin 2 dəqiqə dolar. İndi 3-ü bir yerdə hamısı, bütün hovuzu, yəni hovuzu tam x dəqiqəyə
doldurursa, şimdi burada teniş kuracağım. Birinci boru 36 dakikaya doldurursa 1 dakikada 36'da 1 hissesinde olacak. İkincisi 72 dakikaya doldurursa 1 dakikada 1/72 hissesinde olacak. Üçüncü boru ise 144 dakikaya boşaltırsa 1 dakikada 1/144 hissesi boşalır. Üçü bir yerde x dakikaya doldurursa 1 dakikada 1/x hissesi dolmuş olacak. Onda bunların görüşleri iş beraber 1/x'e. 1/36 üstte yani 1/72 1/144 beraberdi 1/x. Şimdi her birini 144'e vursam, burada 4 alınır, burada 2, burada 1. Beraberdi 144 bölünsün x. 5 beraberdi 144 bölünsün x. X beraberdi 144 bölünsün 5. Demeli 3'ü bir yerde havuzu 144/5 dakikaya doldururlar. Bu havuzun tam hissesi. Bize de 6/5 hissesini soruyor. Ona göre 144/5'in 6/5 hissesini takmalıyım. Burada 5'ler artık ixtisar olunur. 1-1. 144'ün 6'ya nisbəti cevab olur 24. Yani cevabımız Y variantı. Növbəti sualımız. AB naturaldır. Aslında burada C de natural olması lazım. C de natural olması lazım. AB C'si naturaldır. A vur B. Bərabərdir 17. B vur C bərabərdir 13. 13 olarsa A plus B plus C qiyməti tapın. Hər ikisində olan B'dir. Deməli 17'dən 10 sayda olduğu üçün orta vurğuları yalnız 1 ola bilər. 1-1. Demeli A 17 olacaq, C də 13 olacaq. Onda A plus B plus C bərabərdir 17 plus 1, işte yani 13. Bu dedir 31. Yani cavab variantı. Növbəti sualımız. X'i tapın. Deməli, bu ifadəyle, bu ifadənin cəmi əküb 60, 210'a bərabərdir. Əvvəlcə əküb 60, 210'a hesabıram. Hər ikisində, deməli, ortak 30'dur. 30 sarı mütərzə xaricinə. Əküb 2, 7 qalır. 2'den 7 karşılığı sayda olduğu için əküb hasilleridir. 2 vur 7. Bu da beraberdir. 30 vurulsun. 2 ve 7 14'e. Bu da 420. Bunların cəmi 420'ye beraber olması lazım. 6x çıxırsan 249. Üstelik 45. Beraber 420'ye. 6x çıxırsan 205. Üzürsem 204. Beraberdir 420'ye. Buradan alınır ki 6x bərabərdir 624, x bərabərdir 624'dir. 6'ya böləndə 104. Yəni cavabımız C variantı. 46-cı sual. Düz xətt üzərində 9 nöqtə qeyd olunmuş. Alınmış parçaların sayı, şüaların sayına neçə faiz çıxdır? Parçaların sayı, deməli, n vurulsun, n çıx 1, böl 2. Bu parçaların sayıdır. Şüaların sayı isə 2n-dir. N-də 9-dur. 9'u burada yerine yazsam 9 vur 8'in yarısı. Bu edir 36. Burada 9 yerine yazsam 2 defa 9 18. Demeli şüaların sayı 18'dir. Parçaların sayı da 36. Tamı tamına edelim ki 18 üzerine 18 gelir. Demeli 100% çoxdur. Yani cevap C variantı. Daha burada hesablamaya ihtiyac yoxdur. Növbəti sual 47. sual. Uyğun tərəfləri paralel olan bucaqlardan biri o birinin 20% təşkil edir. Yəni, biri x-də, digəri bunun 20%, yəni 0-dan 10-da 2x-dir. Uyğun tərəfləri paralelomuzların cəmi 180-dir. Yəni, x-dən 0-dan 10-da 2x-in cəmi olmalı 180. Burada alınır 1-dan 10-da 2x bərabərdir 180-ə. Hər tərəfə 10-a vursam, 12x bərabərdir 1800. Hər tərəfə 12-ə bölsəm, x alınır 150. Deməli, biri 150 dərəcədirsə, o birisi olacaq 30 dərəcə. Bunların fərqinin, fərqinin 90%-ni soruşur. Fərqi edir 150 çıx 30 bərabərdir 120. 120-nin 90%-i. 120 vur 90 böl 100. Bu da bərabərdir. Burada sıfırları artıq silə bilərik. 12 dəfə 9, 108. Yəni cavabımız 108 dərəcəyə bərabərdir. Növbəti sual. 8A, 3B, 4 rəqəmli ədəd 9-a və 10-a böldükdə qalıqda 1 alınır. A plus B cəmini tapın. 8A, 3. İndi 10'a bölünüşdə qalıqda 1 alınırsa, deməli son rəqəm 1-dir. Deməli B 1-dir.
Çünki onda bölmə əlaməti son rəqəm 0 olmalıdır. Qalıq 1 olduğu üçün 0-ın üzərinə 1 gələndə 1 alınır. 9-u da bölünə rəqəmlərin cəmi 9-a bölünməsi lazım. Sadəcə 9-a böləndə qalıqda 1 alınır. Baxıram burada nəyə? 8-dən 1-in cəmi 9-a tam bölünür. Deməli A plus 3-ü 9-a böləndə qalıqda 1 alınmalıdır. Qalıqda 1. Deməli A-nın özü 7-dir. 7-nin üzərinə 3 gələndə 10, 19-a böləndə 1. A 7, B-də 1 tapmışdır əvvəlcədən. Bunların cəmini soruyor. Cəm də olacaq 8. Yəni Y variantı. Bu sualda problem vardır. Bunu keçirəm. Növbəti sual. A paraleldir. B olarsa 2x'i tapın. Deməli bu bucağına bu bucaq uyğun bucaq olacaq. Deməli bura olacaq 40 plus 2x. Bu bucaq da o abşi tam bucaqdır. 40 üstə yəni 2x üstə yəni 18x bərabərdir 360 dərəcəyə. 18x-dən 2x-in cəmi 20x bərabərdir. 360-dan 40 çıxanda 320. Bizdən 2x-i soruşur. Ona bölsəm 2x alır. 2x sağ tərəfdə ona bölsəm 32. Deməli 2x-imiz 32 dərəcədir. 51. 1 tam 3-də 2. Vurulsun 2 tam 5-də 3. 1 tam 10-da 3. Bölünsün 18-də 13. 1 tam 3-də 2-ni yazıram 3-də 5 şəklində. Vurulsun 2 tam 5-də 3-ü. 2 tam 5-də 3-ü yazıram 2 tam 10-da 6 şəklində. Çıxsın 1 tam 10-da 3. Vurulsun bunun tərsi. 13-də 18. Burada 18-dən 3-ü sıra edə bilərəm. Burada 1, burada 6 qalır. Onda 1-də 5 vurulsun. Bunda bunu çıxanda 2-dən 1 çıxanda 1 tam. Onda 6-dan 10-da 3 çıxanda 10-da 3. Vurulsun 13-də 6. Bu da bərabərdir. 1-də 5 vurulsun. Düzgün olmayan kəsir ikincisi. Çevirəm, üzr istəyirəm, qarşı qədər. Çevirəm düzgün olmayan kəsirə alınır. 10-da 13. Vurulsun 13-də 6. İndi burada da 13-dən 10 çıxarılır 1, 1. 5-dən 10 x-alınır 1, burada 2. 2-dən də 6 x-alınır burada 1, burada isə 3. Yəni cavabımız 3 alınır. Yəni A variantı. Növbəti sual. 240 ədədinin natural bölmələrin sayını tapın. 240-ı əvvəlcə sadə vurulara ayırmaq lazımdır. 2-yə 120, 2-yə 60, 2-yə 30, 2-yə 15 dəfə. 15 3-ə bölünür 5 dəfə, 5 də 5-ə 1. Deməli 4 dənə 2-dir, 2 üstü 4, 1 dənə 3-dür, 3 üstü 1, 1 dənə 5-dir, 5 üstü 1. Natural bölmələrin sayını tapmaq üçün qüvvətlərin üzərinə 1 gəlib, hasilərini tapırıq. Hamısının qüvvətlərin üzərinə 1 əlavə eləmişəm, bunların hasilərini tapıram. 5 vur 2 vur 2, bu da eləyir 20. Yəni cavabımız 20-yə bərabərdir. Növbəti sualımız. A-nın element sayısı 8, B-nin element sayısı 9, kəsişməsinin element sayısı 2 olarsa, birləşməsinin element sayısını soruşur. 2 çoxluğun birləşməsinin element sayısı bərabərdir. Birincinin element sayısı, üstəlik ikincisinin element sayısı, çıxılsın kəsişməsinin element sayısı. Bu da bərabərdir. A-nın element sayısı 8, B-nin element sayısı 9, kəsişməsinin element sayısı da 2. Bu da eləyir 15. Yəni cavabımız 15-ə bərabərdir. Növbəti sual. 9 fəhlə bir işi 18 günə görür. 9 fəhlə 18 günə görür. Fəhlərin sayı 3 dəfə artırsa 27 fəhlə olacaq. Fəhlərin sayı 3 dəfə artıbsa onda iş günlərin sayı da 3 dəfə azalacaq. Yəni burada x desəm x olacaq 6. Niyə? Çünki 3 dəfə azalacaq. 18-i 3-ə bölsəm x 6 çıxacaq. Deməli 6 günə görmüş olarlar. Sonuncu sual. Şəkildə əsasən x tərəfini ala biləcək tam qiymətlərin cəmi tapın. 3 bucağı bərabərsli. 3 bucağın istənilən tərəfi digər iki tərəfin cəmindən kiçik, fərqinin modulunun isə böyükdür. Bu da alınır 1, kiçikdir x, kiçikdir 7. Tam qiymətlərin cəmini soruşur. Tam qiymətlər 2, 3, 4, 5, 6. Toplasam bunları 20 eləyir. Cavabımız 20-yə bərabərdir. 3, 4, 5, 6. Toplasam bunları 20 eləyir. Cavabımız 20-yə bərabərdir.